Xəbər bucağı rəsmi YouTube kanalında hər birinizi salamlayıram. Kanala abunə olub videoları bəyənməyi unutmayın. Jurnalist Şahin Zayev həbs edilib. Milli Az-Qafqaz İnfoya istinadən xəbər verir ki, o inzibati xəta törətməkdə təqsirli bilinib. Məhkəmənin qərarı ilə Şahin Zayev 15 sutka inzibati qaydada həbs edilib. Məlumatı Dinin Mətbuat Xidmətinin əməkdaşı İbrahim Əmiraslanlı təsdiq edib.